Lizzo, kimi tanınan Amerikalı müğənni, Melissa, Vivan, Jefferson, Texasda, Disguise Arena səhnəsinə Santa Claus obrazında çıxıb. Big Az'ın Lenta.ru-ya istinadən verdiyi xəbərə görə bu barədə Dali Mal yazır. Ağ bodinin üstündən Santanın qırmızı xalatında geyinən Lizzo öz bədənindən razı olan body pozitivlərin düşüncələrini paylaşır. LGBT nümayəndələrinin dəstəkləyir. Onunla birgə arxa fonda oynayan qadınların hamısı artıq çəkidədir.